Dövlət başçısının tapşırığına uyğun olaraq vətəndaşların rahat gediş-gəlişini təmin etmək məqsədi ilə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən paytaxt Bakının yollarında kompleks tədbirlər icra olunur. Bu çərçivədə paytaxtın 8 noyabr prospekti, Zığ Hava Limanı Avtomobil yolunda və Əhməd Rəcəbli küçəsində əsaslı təmir işləri aparılır. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin İdarə Heyətinin sədri Salih Məmmədov, İdarə Heyəti sədrinin müavini Əvəz Qocayev və agentliyin digər vəzifəli şəxsləri işlərin gedişatı ilə yerindəcə tanış olmaq məqsədi ilə təmir icra olunan ərazilərə baxış keçiriblər. Məlumat verildi ki, aidiyyəti qurumlarla koordinasiyalı şəkildə aparılan təmir işləri tərtib olunmuş qrafika uyğun şəkildə yüksək səviyyədə icra olunur. Bunun üçün ərazilərə kifayət qədər canlı qüvvə və texnika cəlb edilib. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin İdarə Heyətinin sədri Salih Məmmədov sadalanan ərazilərə baxış zamanı təmir işlərinin inşaat norma və qaydalarına uyğun vaxtında və keyfiyyətlə yerinə yetirilib yekunlaşdırılması ilə bağlı tövsiyə və tapşırıqlarını verib.